Axşamınız xeyir. Biz Sumqayıt şəhəri bir nömrəli peşə məktəbində məskunlaşan məcburi köçkün Zəngilan rayonundan bax bu şəraitdə, bu vəziyyətdə 3-ün 4-ü olan otaqda yaşayırıq. Evimdə də ağır xəstəm var. Yataq xəstəsidir. Bax, bu ağır xəstəni mən hər yerə aparmışam. Yoldaşım çiynində, əlil arabasında götürmüşük, hər yerə də getmişik. Bizim işimizə baxınmır. Nə dərəcədə doğrudur belə bir yerdə belə bir xəstənin yaşamağına? Xahiş edirəm, mənim səsimə səs verin. Bayram müəllim, sizdən xahiş edirəm. Mənim bu işimi işıqlandırın. Bax, 3-ün 4-ü olan evdir. Baxın, baxın, 3-ün 4-ü olan evdə 26 ildir məskunlaşan belə qaçqın olar. Baxın, bu nə vəziyyətdə? Bu vəziyyətdə biz yaşayırıq. Bu vəziyyətdə balalarımızı böyütmüşük. Uşaqlarım təhsil ala bilmir.